Hər vaxtınız xeyirli olsun. Masazırda mərkəzi yola çox yaxın belə bir 4 otaqlı ev çəkib təqdim edirəm. Evin sağına, soluna, arxasına keçid etmək mümkündür. Birinci və ikinci mərtəbəsi monolit betondur. 108 min manatdan təklif olunur. Paket kupçalı dövlət ipotekasına yararlı evdir. Həyətin sahibi qaydada qeyd etdiyim kimi dörd tərəfinə hərəkət etmək mümkündür. Bax bu qarşıdakı ev də var. O 121 min manatdır, bu 108 min manatdan təklif olunur. Onun həyətində besetkası, aldamı, və və ilaxır hər biri hazır vəziyyətdədir. 4 otaqdan ibarətdir. Bura foye hissə zal kimi nəzərdə tutulub. Televiziya üçün stend yığılıb. Kondisioner və televiziya xətti çəkilib. Görürsünüz, şəbəkə pəncərələrdən istifadə olunub. Tavanda spotlar və gizli işıqlardan istifadə olunub. Baxın, bura mətbəx sahəsi. Bu mərtəbə bütünlüklə istipoldur, dəyərli dostlar. Burada sanuzel hissə var. Sanuzeli kollektor sistemi burada yığılıb. Masazırda yerləşir. Şok marketin arxa tərəfi Qumdaş bazarı kimi adlanan ərazinin yanında asfalt küçənin üzərinə hündür rütubətsiz əla bir ərazidə yerləşir. Qeyd etdiyim kimi birinci və ikinci mərtəbə monolit betondur. Evin start qiyməti 108 min manatda alıcılara endirim olunacaq. Sakit bir məhəllədir. Qapısının ağzına kimi asfalt yoldur. Buradan mən sizə mərkəzi yolunu göstərəcəm. Buradan eyvan sahəsinə çıxış var. Kondisioner və televiziyanın xətti çəkilib. Dəyərli dostlar, baxın. Şok marketin yanındakı Xəzri MTK-dır bu. Görünürdə deyil, ancaq sağda da Əli Ağabait heykəlinin yanındakı Qəsr MTK görsənir. Mərkəzə giriş çıxışı olduqca rahatdır. Yaxşı yerləşməyə sahibdir bu ərazidə. Hələm-hələm deməli evlər satışda olmur. Burada yerləşir növbəti yataq otağı. Baxın belə bir. Bu mərtəbədə istidirmə radiator vasitəsilə təchiz olunur. Alt mərtəbədə isə bütünlüklə istipol idi. Bura ikinci mərtəbənin sanuzel, bura isə ailə üçün nəzərdə tutulmuş yataq otağı. Dövlət ipotekasına yararlı evdir, dəyərli dostlar. Evin və torpağın kupçası var. Qiymət başlanğıc olaraq 108 min manatda alıcılarla qiymətdə razılaşma mümkündür. Əlaqə saxlamağı unutmayın. Nömrəm 077 744 36 33. Sağ olun, hələlik.